Rusya Müdafiə Nazirinin muavini Dmitri Bulgakov Xankəndiyə səfər edib. Xankəndində o, sülh məramlılar üçün 250 yerli blok modul şəhərciyinin açılışında iştirak edib. Sülh məramlılar üçün mobil şəhərciklərin 5 apreldən gec olmayaraq istifadəyə veriləcəyini bildirib. Bulgakov aprelin sonuna qədər Rus sülh məramlıları üçün mobil hospitalın açılacağını da söylüyüb. Hazırda Dağlıq Qarabağda sülh məramlılar üçün 25 hərbi şəhərciyin inşası və istifadəyə verilməsi işləri gedir. Aprelin 5-dən gec olmayaraq onların hamısı istifadəyə veriləcək deyə Bulgakov əlavə edib.